Ayrıbi TV-nin kim var kim yox verilişinin növbəti qonağı müğənni Manaf Ağayev olub. Müğənni şov biznesdə güvəndiyi dostlarından danışıb. Heç kimin mənim qədər dostu ola bilməz. Amma şov biznesdə çox azdır. 6-7 nəfərdir. Birinci Nüşabə Ələsgərli, ikinci Vasif Məhərrəmli, daha sonra Ədalət Şükürov, Nadir Qafarzadə, İzzət Bağırov, Nazpəri Dostəliyevadır. Bunlara mən çox güvənirəm. Deyərəm, evindən sıx çıxar. Yəni, belə güvənirəm. Bəlkə də yanlışam. Amma bir neçə dəfə sınaqlardan keçiblər. Mətanət Əsədova mənə ürəyini də verər. Kim onu necə tanıyır, tanısın. Mənim üçün ölümə də gedər. Çox yaxşı qızdır.